Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Respublikası Ədliyyə Nazirinin əmrinə əsasən işğaldan azad edilmiş ərazilərdə yerli ədliyyə qurumlarının yeni strukturu və ştat bölgüsünün təsdiq edilməsi ilə əlaqədar müvafiq vəzifələrin icrası barədə verilən təkliflər və müraciətlər nəzərə alınaraq Xankəndi Şəhər İcra və Proporsiya Şöbəsinin rəisi vəzifəsinin icrası, Xocalı Şəhər İcra və Proporsiya Şöbəsinin rəisi Ədliyyə Müşaviri Bəşirov Rac Şükürovuna həval edilib. Xankəndi Şəhər İcra və Proporsiya Şöbəsinə rəis təyin edilən Rac Bəşirov Beynəlxalq Universitetin Hüquq Fakültəsini bitirib. O, 2003-cü ildən 2008-ci ilə qədər Xocalı rayon icra hakimiyyətində hüquq şöbəsində hüquqşünas vəzifəsində işləyib. 2008-ci ildən indiyə qədər Xocalı şəhər icra və proporsiya şöbəsinə rəisi vəzifəsində çalışıb qeyd edək ki, Rac Bəşirov Xankəndi və Xocalı şəhər icra və proporsiya şöbələrinə rəhbərlik edəcək. Hər iki şöbə hələlik Göranboy rayonunun Meşəli qəsəbəsində fəaliyyət göstərir. 29 ildən sonra ilk dəfədir ki, Xankəndində rəsmi quruma Azərbaycan vətəndaşı rəhbər təyin edilib. Artıq Xankəndi şəhər və Kərçicahan qəsəbə sakinlərinin müraciət edə biləcəkləri hüquq orqanı var. Azərbaycan Mərkəzi Bankı və Azərbaycan Banklar Assosiasiyası banklar tərəfindən Müdafiə Nazirliyinin rəsmi saytında yer almış şəhidlərdən banklar qarşısında kredit öhdəliyi olan 830 şəhidə aid 1503 kredit üzrə həm əsas borcun, həm də faizlərin silinməsini təmin edib. Azərbaycan Mərkəzi Bankından verilən məlumata görə eyni zamanda şəhidlərimizin ailə üzvlərinə aid olan 286 sayda xəsarət almış hərbiçilər üzrə 1323 sayda kreditin şəhid olmuş 15 nəfər və ciddi zərər çəkmiş 9 nəfər mülki şəxsin borc öhdəliklərinin tamamilə silinməsi təmin olunub. Bank olmayan kredit təşkilatları da bu prosesdən kənarda qalmayıb və onlar da qeyd olunmuş əhali qrupları üzrə kreditlərin tam silinməsini təmin edib. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Türkiyə hərbiçilərinin Azərbaycanda olduğunu deyib. O, Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə Türkiyə-Rusiya birgə mərkəzinin inşası tamamlandıqdan sonra Türkiyə hərbiçilərinin orada fəaliyyətə başlayacağını bildirib. Nazir həmçinin qeyd edib ki, Ağdamda yerləşəcək Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə birgə mərkəzdə bir Türk və bir Rus generalı olacaq. Stat, bizim 30-60 nəfərlik heyətimiz ruslarla birlikdə çalışıb, Dağlıq Qarabağda atəşkəsin davamlı olması üçün zəruri olan hər şey edəcəklər. Statın sonu. Rusiya Müdafiə Naziri Sergey Şoyku gələn il aprelin 1-nə qədər Qarabağda daha 32 modul şəhərciyin salınmasını deyib. Bu isə deməkdir ki, müvəqqəti kontingentin sayı dəfələrlə artacaq. 2000-dən 10.000 nəfərədək. Kontingentin sayının artması haqda rəsmən heç nə deyilməyib və onun genişləndirilməsi Azərbaycanla əlavə razılaşma tələb edəcək. Lakin nəzər alsaq ki, Şoygu Müdafiə Nazirliyinin planlarını səsləndirib. Bu deməkdir ki, məsələ Bakı ilə razılaşdırılıb. 2000 kvadrat kilometr sahəsi olan belə kiçik region üçün 10.000 kontingent xeyli çoxdur və daha çox burada Rusiya hərbi bazasının yerləşdirilməsi planlarına işarə edir. Məlum olduğu kimi, Rusiya hərbiçilərinin münaqişə zonasında qalma şərtləri Rusiya və Azərbaycan prezidentləri Vladimir Putin və İlham Əliyev, həmçinin Ermənistanın baş naziri Nikol Paşinyanın 9 noyabr 2020-ci il tarixli bəyanatında əksini tapıb. Sənədə əsasən, Rusiya kontingenti 1960 hərbi qulluqçudan 90 BTR və 380 ədəd avtomobil və digər xüsusi texnikadan ibarətdir. Kütləvi informasiya vasitələrinin məlumatına görə, Rusiya kolonların havadan müdafiəsi üçün vertolyotlardan istifadə edir. Kontingentin qalma müddəti isə 5 ildir. Tərəflərdən heç birinin etirazı olmadığı halda avtomatik olaraq məhdudiyyətsiz şəkildə həmin müddət uzadılacaq.
Ermənistan hakimiyyəti sərt tənqid olunur. Milli maraqlara xəyanətdə, məğlubiyyətçi mövqeydə və s. də günahlandırılır. Bu iddialara cavab olaraq Başnazir Nikol Paşinyan Ermənistanın 2010-cu ildəki inzibati ərazi bölgüsü haqda qanundan hissə paylaşıb və bildirib ki, qanuna əsasən Azərbaycanla dövlət sərhəddi hələ o dövrdə müəyyənləşdirilib. Hökumət başçısı Ermənistanın Yeğarkunik bölgəsində yerləşən və Kəlbəcərlə həmsərhəd olan Zod yatağı ərazisində ki, Ermənistan-Azərbaycan sərhəddini Azərbaycana təhvil verən bu qanunun fragmentlərini yayımlayıb. Qanunda deyilir ki, Zod kənd icması Yeğarkunik bölgəsinin cənub-şərq hissəsində, şimal-şərqdən və şərqdən Azərbaycan Respublikası ilə həmsərhəddir. Paşinyan bu yazıya Ermənistan Silahlı Qüvvələrinin bugün bu qanunda təsbit edilmiş sərhəd xəttinə uyğun olaraq yerləşdirildiyini qeyd edib. O deyib ki, Daşnakstun və Vətən kimi fraksiyalar 2010-cu ildə bu qanunun qəbul edilməsinə səs veriblər. Qanun layihəsini Ermənistan hökuməti təqdim edib. Onun sözlərinə görə, bugün bu qanuna səs verən nazir və deputatların çoxu mövcud hökuməti və özünü Kəlbəcəri təslim etməkdə günahlandırırlar. Halbuki, özləri bu ərazinin Azərbaycan kimi tanınmasına dair qanun qəbul ediblər. Ermənistanda tətil və kütləvi itayətsizlik aksiyaları yeni mərhələyə qədəm qoyub. Regionlarda Paşinyana qarşı çıxanların açıq şəkildə cəzalandırılmasına başlanılıb. İşğalçı Ermənistan tarixinin ən gərgin günlərini yaşayır. Paytaxtda və ölkənin müxtəlif regionlarında vətəndaş itayətsizliyi aksiyaları baş alıb gedir. Dekabrın 22-sindən isə kütləvi tətillər elan edilib. Hakimiyyət ölkəyə nəzarəti demək olar getirib, siyasi böhran qarşı durma və xaos hökm sürür. Belə ki, hər gün ölkənin regionlarında hökumət binalarına hücumlar olur, əsas magistral yollar bağlanılır. Paşinyanın komandasında və yerlərdə istifalar davam edir. Newsam saytı yazır ki, şənbə günü etiraz aksiyalarının iştirakçıları olan narazı kütlə Yerevandakı Yerablurq hərbi qəbirstanlığına doğru yürüş edib və Paşinyanın ora gəlməsini imkan verməyəcəkləri barədə fikir səsləndiriblər. Buna baxmayaraq, baş nazir və parlamentin sədrinin matəm yürüşünə qoşulması aksiya iştirakçılarının qəzəbinə səbəb olub. Eyni zamanda Paşinyanın tərəfdarları və əleyhdarları arasında toqquşma baş verib. Yerli ekspertlərin fikrincə, baş nazir bilərəkdən belə bir qarşı durmaya rəvac verib, belə ki, onun tərəfdarları əvvəlcədən həmin əraziyə yerləşdirilib. Saytın yazdığına görə, yürüş zamanı Ermənistan parlamentinin sədri Mirzoyanın səhhəti qəfildən pisləşdiyindən hərbi panteona çatmayıb, lakin Paşinyan daşqalaq edilsə də qəbirsanlığa gəlib çata bilib. Aysor Am saytı yazır ki, şənbə və bazar günləri Yerevanın mərkəzində kütləvi etiraz aksiyaları keçirilib. Erməni müxalifət partiyalarının nümayəndələri gələcək planlarına açıqlayıblar. Daşnakstun partiyasından olan İşxan Saqatelyan çıxışında həmvətənlərini çərşənbə axşamına planlaşdırılan ümumi erməni tətilini dəstəkləməyə çağırıb. Stat dekabrın 22-sində saat 12:00-da miting üçün Respublika meydanında toplaşacağıq. Paralel olaraq hökumətin və digər nazirliklərin binalarını mühasirəyə alacaq. Ermənistan ərazisində tətil və kütləvi itayətsizlik aksiyaları elan edirik, çünki bu hökumətin fəaliyyəti yalnız fəlakət gətirir dövlət əleyhinə, xalq əleyhinədir. Statın sonu. Onun sözlərinə görə matəm elan edən Nikol ondan da öz siyasi maraqları üçün istifadə edib. Yeri gəlmişkən qeyd edək ki, regionlarda Paşinyana qarşı çıxanların açıq şəkildə cəzalandırılmasına başlanılıb, belə ki, baş nazirə qarşı çıxış edən Gorusun meri Aruş Arşuyan həbs edilib. Paşinyanın dekabrın 21-də Süynik vilayətinə səfəri ərəfəsində merin həbs edilməsi onun artıq əleyhdarlarına qarşı bütün səviyyələrdə amansız olacağını göstərir. İran beynəlxalq standartlara uyğun olaraq Tehran yaxınlığında səhvən vurulan Ukraynaya məxsus təyyarəyə görə təzminat ödəyəcək. Bunu İran hökumətinin rəsmi nümayəndəsi Əli Rabia deyib. Vətəndaşlığa görə ayrı seçkilik edilmədən beynəlxalq normalara uyğun olaraq kompensasiya ödənilməlidir, deyə o bildirib. Rabia əlavə edib ki, təzminat səhvən vurulmuş təyyarə ilə bağlı qanuni icraatı və cinayət məsuliyyətini ləğv etmir.
Amerika Birleşmiş Ştatları Rusiya və Çində öz hərbi qüvvələri ilə əməkdaşlıq edən 103 qurma və şirkətə qarşı ticarət sanksiyaları tətbiq edib. Bu barədə ABŞ Ticarət Nazirliyi məlumat verib. Beləliklə, siyahıya Rusiyaya məxsus 45 təşkilat daxil edilib. Bunlar arasında elmi qurumlar, Müdafiə Nazirliyi, Xarici Kəşfiyyat Xidməti, Prezident Vladimir Putinin uçuş səfərlərini həyata keçirən Rusiya xüsusi uçuş bölməsi, MiG, Rusiya Aviasiya Korporasiyası və digərlər də var. Bundan başqa Çinin 58 təşkilatı da məhdudiyyətlərə məruz qalıb. Ticarət Nazirliyi siyahıdakı şirkətlərin ABŞ milli təhlükəsizliyinə təhdid olduğunu bildirib. Bu şirkətlərin ABŞ-da müxtəlif mal və texnologiyalar alması qadağan ediləcək. Eyni zamanda Amerika şirkətləri mallarını siyahıdakı qurumlara satan zaman xüsusi lisensiya tələb edəcəklər. Filippində maska taxmayan insan qətlə yetirilib. Aguasal del Norte əyalətində 63 yaşlı kişi polisin maska taxma əmrinə tabi olmayıb. O, polisi hücum edib və səlahiyyətləri təhqir edib. Bu zaman həmin şəxs polisin açdığı ateş nəticəsində öldürülüb. Qeyd edək ki, Filippin dövlət başçısı Rodrigo Duterte koronavirusla mübarizə çərçivəsində qaydaları pozan şəxslərin silahla vurulacağını demişdi. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.